Salam millət, deneme 13-lə davam edirik. Gəlin, baxaq məd suallarımız. 46-dan. Əslində tam məd sualda deyil, IQ-nun içində olan sual tiplərindən də yenə danışaq. Deməli, alt-alta vurmadan nə edirik? A-nı 212-yə vurub bu sırada düzüblər və 2-ni də 212-yə vurub bu sırada düzüblərsə, onda biz elə 212-ni 2-yə vurub ikinci sırada yaza bilərik. Yəni 2-ni 2-yə vurursan 4, 2, buradan da 4. Sonra 6 aşağıya sürüşüb, nəyin üstə 4 gələndə 7 olur, bu sıramız 3. Nəyin üstünə 2 gələndə 8 olmalıdır, təbii ki 6. 4 ilə də 4 öz yerinə keçir. Davamında da 636 almaq üçün 212-ni nəyə vurmaq lazımdır? Təbii ki 3-ə. Onda A-nın qiyməti buradan çıxır 3. Bizdən deyil A-nı istəyir. C variantı. Taban puanı düşmür. Trigonometriya keçək. Teorema, integral. Burada kəsirləri hesablamaq üçün nə edirik? Əsas kəsir xətti olaraq deyirik həmişə simmetrikinə baxırsınız. Bu ortadakı işarənin simmetrik olan nədir? Yəni 2 bölünsün kök 3-ü bölmək lazımdır 4-ə. Üzərinə gəlinsin 2-ni də bölmək lazımdır kök 3 bölünsün 4-ə. O da bərabərdir 2 bölü kök 3 böl 4 nə deməkdir? Vurulsun 4-də 1. Üzərinə gəlinsin 2 vurulsun bunun tərsi 4 yuxarıya kök 3 aşağıya. Buradan da ixtisar eləsək qalar nə? 1 bölünsün 2 kök 3, üzərinə gəlinsin 8 bölünsün kök altı 3. Eyni məxrəcə gətirsək 2 kök 3, buranı da 2-yə vursaq, 1 üzərinə gəlinsin 16-dan verir 17. 17 böl 2 kök 3, bunu da belə saxlamaz. İrasionaldan azad eləmək üçün yuxarını aşağını kök 3-ə vursaq 17 bölü 6 olmalıdır. O da B variantı. 57-də də vergül atmaqdır. 90 yazsaq, vergül gedər. Bura 0 gətirsək, vergül gedər. Onlar 90 bölü 2, 45. Üzərinə gəlinsin 5 bölünsün 20, ixtisar gedir 1 bölü 4. Çıxılsın %25-də, bu da elə 4-də 1 deməkdir. Müsbət mənfini silsin, qalsın 45. C variantı. 58-də. Deməli, buradan eyni məxrəcə gətirək. Bütün sıranı 18-ə gətirmək olar. 18 bərabərdir. Buranda 18 yazaq. Deməli, buna qalır 3. Bura 2. 6, buna da 18-in özü. 2-ni vursaq, 2x 3-ə vursaq, 6x çıxılsın 9, çıxılsın 2x, üzərinə gəlinsin 4. Müsbət mənfilərə fikir verin. Digər tərəfdə 6x çıxılsın 24, üzərinə gəlinsin 18. Məxrəclər indi ataq. Burada qalır nə? 4x çıxılsın 5, bərabərdir 6x çıxılsın 6, 2x bərabərdir 1-ə, x-imiz də olar 1 bölü 2. Məxrəcdə də hərf yoxdur deyə direkt yoxlamadan götürə bilərik. 59-una baxaq. Qüvvətlərin toplama çıxması olanda deyirik ki, ortaq vuruq götürün. Ortaq vuruq 2 üzəri x-i götürsək, qalar 2-nin üzəri mənfi 1, üzərinə gəlinsin 1. Aşağıdan da 2 üzəri x-i götürsək, 2-nin üzəri 1 plus 1 də buradan qalır. 2 üzəri x-lər gedir, 2-nin üzəri mənfi 1 nə deməkdir? 1 bölü 2 üzərinə gəlinsin 1. Aşağıda da 2 ilə 1-in toplamı 3. Bu da 2-də 3 bölünsün 3. Yəni 2-də 3 vurulsun tərs. 3-də 1 ixtisarlar gedir. Yenə də qalır 2-də 1. 60-da da eyni məxrəcə gətirmədən gəlin mötərizələri açaq. Bəzən silinmələr gedir. Buradakı kimi. 3-də 2 çıx 5-də 1 üzərinə gəlinsin. 3-də 1 üzərinə gəlinsin 5-də 1. Fikir verin bu 5-də 1-lər artıq getdi. Aşağıda da eyni ardıcılıqla üzərinə gəl 5-də 2, çıx 5-də 7, üzərinə gəlinsin 4-də 5. Burada bir silinmə görmürəm. Eyni məxrəcdən hesablayacaq. Yuxarıda bu 3-də 2-nin üzərinə 3-də 1 gəlsək 3-də 3, yəni 1 verir. Aşağıya düşsək 4-də 3 ilə 4-də 5-i toplayanda onlar 4-də 8. Üzərinə gəlinsin 5-də, 2-dən də 7 çıxanda mənfi 5. Bu da bərabərdir. 1 bölünsün 2, çıx 1, yəni yekun cavabımız 1. 61 mutlaq dəyər olması olmazımız. Z-imiz müsbətdir. Müsbət 1 götürək məsələn. Y mənfi 1, x-da mənfi 2 olsun. X özü mənfi. X-dan y çıxmaq lazımdır. Mənfi 2 çıx mənfi 1, yenə cavab mənfi. 1-dən mənfi 1 çıxanda müsbət. Mənfi olanda deyirik ki, qarşıya işarəni köçürdürük. Yəni mənfi x çıx x üzərinə gəlinsin y.
üzərinə gəlsin z çıx y olduğu kimi y'lər gedər. X'lar getməz. Sonunda qalar z çıxılsın 2x. Belə bir ifadə olmalıdır A variantı. 62-də fonksiyon mötərizədə sonra 2 yazıbsa bunun açılışı əslində belədir. F2 üzərinə gəlsin J2-ni istəyir misal bizdən. Gəlin buradan F2-ni tapaq. X-in yenə 2 qoysan 3 vur 2. 6 üstə 4-dən 10. Buradan da J2-ni tapsaq 10 çıxılsın 2-dən 8. Bu cavablar da deyir götür topla. 10 üzərinə gəlsin 8 verər 18. D variantı. 63 faktorial ortaq vuruq götürək. Yuxarıdan 11 faktorial. Mötərizədə qalsın 1 üzərinə gəlinsin 12. 11-ə qədər silinmələr gedir axı. Böl 10 faktorial üzərinə gəlinsin 4 faktorial. 10 faktorialın 11 faktorial gedir, yerində qalır 11. 11 vurulsun 13 üzərinə gəlsin 4 faktorialın cavabı 24. 11'i 13'e vursak 143 üstə gəlinsin 24. Bu da bizə verər 167'ni. A variantı. 64'də neynəyək? 1. Bunu eyni məxrəcə gətirməyək. Gəlin buradan formula görün. A minus B, A plus B kimi. X çıxılsın X-da 1. Bir də X üzərinə gəlsin X-da 1. Niyə belə eləyirik? Məxrəcədə də eyni ifadə görmüşük axı. Bir ixtisar getsin deyə. Üzərinə gəlsin X-da 1. Buradan bunlar silinər. Geriyə nə qalar? X minus X-da 1. Üzərinə gəlinsin bu X-da 1. Bunlar da silinir. Sonda qalır X. C variantı. 65'də belə bir qüvvətlər verilib. Gəlin Euler-Venn diaqramında çəkək. Kimin kənarında nə dayanır görünsün. Deməli bu A küməsi olsun. Beni biraz yaxın çəkək. Bu da B küməsi olsun. Deyir ki, kəsişmədə 5 element var. 5'i yerləşdirdik bura. Sonra birləşmədə ümumilikdə 19 element varsa, biz bunun kənarlarında nə var, nə yox görmürük. Gəlin bura bir x deyək. Bu kənarı olsun y. Deyir ki, A-nın içində. A-nın içində nə var? X plus 5 bərabərdir. B-nin içindəkiləri 2'yə vurmaq lazımdır. B-nin də içində nə görürük? 5 ilə y-in cəmi. Bir də misal bizə deyir ki, ümumi birləşmə 19'dur. Yəni toplamda 19 dənə element varsa, x plus 5 plus y də bərabər olmalıdır 19'a. Gəlin buradan sistemi təmin eləyək. Elə tərəf-tərəfə çıxanda fikir verin, o x minus 5'lər gedir. X plus 5'lər getsin, qalsın nə? Yuxarıda qaldı heç bir şey. 0 çıxılsın y. Mənfi y bərabərdir. 10 üstə gəlsin 2y çıxılsın 19. Yuxarını vurub açırıq. 3y bərabərdir 9'a, y tapırıq 3. Y-in də yerinə 3 qoysaq, x-i taparıq. 3 qoyduq, nə olur? 8 vurur ki, 16. 16'dan da 5'i gedər, qalar 11. X da var, y də var. Gətirib yazırıq. X-imiz 11, y-imiz 3. Misal bizə nə deyir? 2'nin üzərində B çıxa. B çıxa dediyi yer B-nin bu kənarıdır. Yəni 3 element. 2'nin üzərində 3. Bu da verir 8. D variantı. 66. Fonksiyonun bir özün sadələşdirək, sonra tərsinə gedərik. Yəni neynik? Fx bərabər olsun. 3 çıxılsın. Bunu eyni məxrəcə gətirsək. 1 bölü 3 çıxılsın. 1 bölü burada 4. 4x çıxılsın 7. O da bərabərdir. 3 çıxılsın. 1 bölü 3 çıxılsın. Tərsinə çevrilir. 4 yuxarı. 4x minus 7 aşağıya. Bunu da məxrəcinə 1 yazsaq bərabərdir. Bir yığcamlaşdıraq. Bu da bərabər olsun. 3 çıxılsın. 1 bölünsün. Ortaq məxrəcimiz 4x minus 7. Buradan da 3, 4, 12x. Çıxılsın 3, 7, 21. Çıxılsın 4. Bu da bərabər olar nəyə? 3 çıxılsın. Kəsir xəttini də təzdən köçürdək. Amma 1 bölünsünə görə tərsinə. 4x minus 7 yuxarıya. 12x çıxılsın 25 aşağıya. Bunun da məxrəcinə 1 yazıb sadələşdirsək 12x minus 25. Sürət olar 36x çıxılsın 75. Çıx 4x plus 7. Bu da bərabərdir nəyə? 36'dan 4'ü gedir. 32x. 75'dən də 7'si getsin. 68 mənfi. Düşür aşağıya 12x minus 25. İndi yuxarıya köçürdə bilərik.
Deyirik ki, bizim fx fonksiyonumuz bərabər imiş 32x çıx 68 bölü 12x minus 25. Bizdən də bunun tərsini istəyirsə, tərsini tapmasının sürətli bir qaydası var idi. F üstü mənfi 1x bərabər idi. Bunları çarpaz yerini dəyişdirirdik. Yəni, mənfi 25 yuxarıya müsbət 25x çıx 68, onun işimiz yoxdur. 12x da yerində qalır, 32 aşağıya çıxılsın 32 kimi düşür. İndi burada f-in tərsində də 4 deyirsə, x-in yerinə gətirib 4 qoyuruq. 100 çıxılsın 68, bölünsün 48 çıxılsın 32. 100-dən də 68 gedər, qalar 32, 48-dən 32, 16, 32-ni də 16-ya böləndə 2. Yəni, yekun cavabımız olur 2, Y variantı. Getdik, 67 yox, buradan trigonometriya. Funksiyanın tərsi 69-a baxaq. Bunun görürük ki, içi ilə cavabında bir tərslik var zaten misalın özündə. Onda gəlin belə bir şey deyək. Ft bərabərdir 1 bölünsün t yazıram, əvəzləyirəm. Məsələn, buna t desəm, bu hissəsi 1 bölünsün t oldu. İndi bunu da deyirsə ki, get tərsin tap, içi ilə çölünü dəyişərəm. Onda yazaram ki, f-in içində 1 bölü t bərabərdir t-yə. İndi bunun için x olması üçün t-nin yerinə nə qoymaq lazımdır? T-nin yerinə mən 1 bölü x yaza bilərəm. Onda olar f-in içində x bərabərdir 1 bölü x-a. Zaten nə qoyursansa qoy, tərs çıxacaq orada. 1 bölü x-dan da C variantı. Sonra 70 yox, 71-ə keçək. Buradan oran-orantı kimi bağlama ehtiyacı yoxdur. Çarpaz vuraq sistem tənliyə gəlsin. Yəni 3x minus 3 bərabərdir 2y plus 4-ə. Yan yana atırıq. 3x çıxılsın 2y bərabər 7-yə. Buradan aldığımız tənlik. Sonra bunu da yanına yazaq ki, bir sistem tənlik görünsün. Bizə də x istəyirsə y-ləri silməyə çalışaq. Yəni aşağı sıranı 2-yə vuraram. Onda olar nə? 3x çıxılsın 2y bərabər 7 olduğu kimi qalır. Aşağıda 2x üzərinə gəlsin 2y bərabərdir 28-ə. Tərəf-tərəfə topladıq 2y-lər getdi. 5x bərabərdir 35-ə. X-imiz oldu 7. O da D variantı. 72 limitdir. Limit. Loqaritma. Geometri suallarına baxaq. 30 dərəcə deməli bizə nələr var? AB AC-yə bərabər. AB AC-ni gördük. Burada bir ikizkənarlıq. Bir də deyir AD ilə də BD eyni şey olsun. AD tərəfindən BD tərəfi. Bunlar da bir eyni olsun. Birincisi millət alfa ilə 30-un cəmi xarici bucaq olaraq özünü burada göstərir. Burada alfa plus 30 yazmalıyıq. Burada alfa plus 30. Niyə ikizkenar idi deyə. Sonra bu qırmızılara görə, baxın bu qırmızı hissəyə görə, bu A bucağı ilə B bucağı eynidir axı. Bura alfa plus 30-dursa, burada 30 dərəcə yazaq ki, yekununda alfa plus 30 demə haqqımız olsun. Bunu da yazandan sonra buralar eyni oldu. İndi neyniyərik? Bu ortadakı üçgəndən daxili bucaqların cəmin 180-də verərik. Yəni bu hissələrin toplamı 180-də olmalıdır. Yazaq. Alfa plus 30 üzərinə gəlsin, alfa plus 30 üzərinə gəlsin 30 bərabərdir 180-ə. 2 alfa bərabərdir 90-a. Alfamız çıxar 45 dərəcə. Bu da elə alfanı istəyir. Y variantı. 77-də qəşəng sahə bölgüləri. AK-ya məsələn 2A verək, KS-miz 5A olsun. BD-yə 2B verək, DS-miz də 3B olsun. Gözəl bölgülərimiz var. İndi bizə nə lazımdır? ABC ümumi sahə 140-dırsa. Gəlin uşaqlar kiçik hissələrdən gedək. Baxın 2B-yə baxan sahəyə 2S deyərəm və 3B-yə baxan sahəyə də 3S deyərəm. Eləmi? Bu çəhrayı hissədən görək. Sonra bu 5A-ya və 2A-ya görə bölgüyə baxaq. Məsələn, 2A-ya baxan sahəni bilmirəm. Bir sual olsun. Ne deyək? M deyək. Məsələn, M olsun. Onda M-in qarşısındakına 2A-ya nisbəti bərabərdir. 2S-dən də 3S-ə baxan tərəf 5A-da axı. 5S-in də 5A-ya nisbəti. Buradan 5-lər getsin, A-lar da getsin. M bərabər olur 2S-ə. Yəni M-in yerinə gətirib 2S köçürdə bilərik. Sonra nə edirik? Ümumi sahə bizdə var axı. Bunun toplamını bərabər edirik 140.
santimetrin kvadratı, BR kvadrat, hər nədirsə. Yazıram 2S üzərinə gəlinsin, 2S üzərinə gəlinsin 3S bərabərdir 140-a. Buradan 7S bərabər 140, S'imiz çıxır 20. Bu taralı alanda bunun 2 qatıdır axı, yəni 2S də bərabərdir 2 vur 20-dən olar 40. Bizə lazım olan cavab budur. 40 da C variantı. Keçək 78-ə. Burada nəyimiz var? Toxunanla kəsən arasında bu kirişlə teğet arasındakı bucaq derdiyüzün daxilə çəkilmiş bucaq kimi göstərir. Yəni bizim qövsümüz 2 qatı 120 dərəcə olmalıdır. Başqa bir şeyimiz varmı? Bir şey verməyib. Özümüz bunu danışa bilərik ki, bir nöqtədən çevrəyə bir toxunan, bir dənə də kəsən çəkilibsə, bu ikisinin cəmi 90 dərəcə olur. Yəni bu təpədəki bucaqla üzbəüz bu qövsün cəmi 90 olmalıdır. Oraya x-sə buraya yazıram 90 çıxılsın x. Və sonra biz bu təpədəki bucağı necə tapırdıq? Aradakı qövslərlə deyirdik ki, bu qövslə bu qövsü bir-birindən çıxıb 2-yə bölmək lazımdır. X bərabərdir 120 çıxılsın 90 minus x bölünsün 2. Bunu da çarpaz vuraq ki, x bərabərdir 120 çıxılsın 90 üzərinə gəlsin x-ə. X da bərabər 30 dərəcə. Bizdən də x istəyirlər. B variantı. Getdik 79-a. Bir kare verib, lap yaxşı. AD 8, tərəfimiz hər yeri olsun 8. B-yə YS-dən 3 dəfə çoxdur. X 3x versək, onda 4x bərabər 8-dən x-i çıxır 2. Bu isə 2, bu isə 6. Sonra, yəqin ki, bir bənzərlik falan gedər. Nə qədər 90 dərəcəmiz var. Belə bir şey deyək. Bura alfa yazsaq, bura qalır 90 minus alfa. Burada 90 dərəcə, bura alfa. Bura təzədən 90 minus alfa. 90 olur. Burada da təzədən 90 minus alfa. 90 plus alfa da burada. İki dənə üçgən bir-birinə bənzər göründü. Hansı üçgəndir? Baxın, bu üçgəndir. Bir də bu üçgəndir. Niyə görə? Hər ikisinin 90 çıxılsın alfası və alfası var. Onda kənarda qeyd eləyərik ki, ADH üçgəni bənzər imiş ABY-yə. ABY. İndi bənzərlikdən baxırıq. 6-8 Pifaqorundan birincisi A-dan Y-yə qədər məsafə 10-dur. Onu da göstərək. Burada bir 10 cm məsafəmiz var. Sonra nə götürərik? Elə 90'ların qarşısı. Yuxarıdakı 90 qarşısı 10'un, aşağıdakı 90 qarşısı 8-ə nisbəti. Bizə lazımdır nəyi tapmaq? DH. DH nəyin qabağında durur? 90 çıx alfa. Yuxarıda 90 çıx alfanın qabağında 8 dayanır. Aşağıda da 90 çıx alfanın qabağında DH dayanır. Buradan tapılar. DH da bərabərdir 64 bölü 10. Bunu da ixtisar eləyər 32 bölü 5. C variantı. Sonra keçdik 80'ə. Bir yamuk, lap yaxşı. Ortadan böyle fales teoremidir bu həm də. ABC'də ümumi sahəmiz 108 olarsa YGFH. Bunu bir işarətləyək. Bizdən bu ortadakinin sahəsini istəyir. Gəlin belə bir şey danışaq uşaqlar. Bu yamuk eyni paralel hissələrlə bölünürsə, çox güman ki, bunun %90 hündürlüyü eyni olacaq. Çünki yamukların bənzərliyi deyilən bir şey var da, o tərəfin tərəfə nisbətindən baxsan, hündürlüyündə hündürlüyə nisbət olur. Yəni, buradan təpədən bir dənə hündürlük mən gətirsəm, bax, burada da bir hündürlük, burada da bir hündürlük, burada da bir hündürlük olsun. Bu məsafəyə də H, burada H və burada H yazaram. Onda. Gəlin belə bir şey deyək. Bunun yuxarıdakının sahəsini tapmaq üçün biz əslində nə etməliyik? Bu oturacaqlara da A, B, C, D ilə gedək. Yuxarıdakının sahəsi S1 deyək buna da. Qarışmasın deyə. Bura olsun S1, S2 və S3. S1'in sahəsi nəyə bərabərdir? A plus B bölünsün 2 vur H. S2'nin sahəsi B plus C bölünsün 2 vurulsun H. Və S3'ün də sahəsi. Bir dəqiqə. Heç buralara getmərəm. Daha qəşən bir yol yadıma düşdü. Falesdə zaten bizim belə bir qaydamız yox idi ki, bunları da bir üçgənə bağlasan. Deyək ki, buradan da eyni məsafədə qalxmışsan. Burada belə idi S, 3S, 5S, 7S. Bunları toplayaq 108'ə bərabər eləyək də. Bizdən dediyi hissə bura deyil, bu 108 olan.
3, 15s bərabərdir 108-ə. Buradan s'imiz bərabər olur 108 bölü 15. 3'ə ixtisar eləsəm 5, 3'ə bölsəm 36. Qalsın 36 bölü 5 kimi. Bizdən istədiyi hissədə A, Y, G, F, H. A, Y, nə? A yox, Y, G, F, H. Y, G, F, H da bu 5s olan hissədir. Onda bunu da gətirib qıraqda yazırıq ki, 5s də bərabərdir 5 vurulsun. S-in yerinə bu. 36 bölü 5. 5'lərimiz ixtisar gedir, qalır 36. Bu daha qəşəng, daha lakanik, qısa yol. 80 də burada bitdi. Denəmə 3. Yekunlaşdırdıq. Sağ olun, özünüzə yaxşı baxın.